Temperatur göstəriciləri, salam əleyküm, kimi axtarırsınız, nə lazımdır? Efir deyə çəkiliş gedir. Bağışlayın, mənim dərdim var, dərdimi danışmalıyam. Salam əleyküm, hörmətli tamaşaçılar. Şəmigil hardasa, mənə babı ərazidə, baba burada, Hacı kənddə mənə döydülər. Mənə nə tər şillə qoydularsa, elə bildim ki, göy gürulladı. Elə bildim ki, havada maqnit qasırğası var, bacı. Ağzımın üstündən nə tər qoydularsa, gözümdən bu boyda buz parçaları keçirdi, meşədə. Yəni sözümün canı oldu ki, Şəmigillə mən istənilən hava şəraitində söhbətimi eləməyə hazıram. Dediniz sözünüzə. Sağ olun, yaxşı ol. Gedə bilərsiniz, biz havadan xəbərdar etməliyik. Bir dəqiqə, mənə baxın. Yox, olmaz artıq. Yox, mən bu mətanəti yemək verişində nətər çıxa bilərəm. Siz yemək veriş, bir mərtəbə aşağı düşün, sol tərəfdə. Sağ olun. Bunu kim buraxıb?